Mən bütün qardaşlara nəsihət edirəm ki, Allah subhanahu wa taalanın nemətini öz üzərlərində xatırlasınlar, yad etsinlər. Unutmasınlar ki, Allah tebaraka ve taalanın neməti onların üzərində nə qədərdir. Vallahi Allah tebaraka ve taala sana Ələnə nimət verib ki bu hidayət niməti ki var hidayətlanmısan bu doğru yol iman tövbə niməti hansı ki Allah təbāraka və təala sənə müvəffəq edib sən onun yoluna qayıtmısan bu niməti daima xatırla daima nə badə bu niməti unudasan nə badə Hər hansı bir günahkarları görəndə, yəni asi insanları, günah edən insanları görəndə nə badə elə hiss edəsən ki, onlarda olanlardan nəyəsə ehtiyacım var. Nə badə axı, nə badə. Yəni məsələn bir insanlar görmüsən. Bir qovum tayfa insanlar günah üzərində ləzzət alırlar. Onlar günahkardı, asilərdi. Belə insanları görəndə nə badə hiss edəsən ki, onların o əməlinə, o ləzzətlərinə, yəni o əylənməklərinə sənin də ehtiyacın var, nə badə. Vallahi, əgər düz yolda olmayanların, yəni asi insanların birini hesab etsən ki, səndən kamildi, Səndən üstündür, artıq Allahın nemətini aşağılamış olursan. Artıq Allah təbāraka və təala nin sənin üzərində olan nemətini aşağı tutmuş olursan. Və bu qəlbdə zeyqin olmasının əlamətidir. Və bu o deməkdir ki, nə qədər haramlar görsən, nə qədər ləzzətlər görsən, həmişə daima Allahın nimətini öz üzərində uca tut. Allah o haramlar, o ləzzətlər, o əylənmələr, yəni o oyunlar hamısı yığsan hamısını Allah subhanəhu və təalanın sənə verdiyindən aşağıdır. Səndə elə bir şey var. Allah sənə elə bir nimət verib ki, onlar hamısı ona həsrətdilər. Onlar bunun dadını görməyiblər. Ona görə nə badə Bir anlıq da olsa fikirləşəsən ki, kaş ki mən də onların yolunda olardım. Mən də onların ləzzətlərini dadardım, yerdim, içərdim. Halbuki asolurlar Allah'a. Nə bada hiss edəsən ki, ehtiyacın var. Nə badə. Nə yolda olsalar da sən Allah təbaraka və təala yolundasansan, Allah təbaraka və təala sənə hidayət edib. Baxın. Allah subhanahu və təala buyurur: "Qul Bifadlillahi wa bi rahmetih fe bizalik falyafrahu huwa khayrun mimma yajmaun deki bunlar Allah'ın lütfu ve merhameti sayesindedir qoy onlar buna sevinsinler bu ki onların yığdıqlarından daha xeyirlidir subhanallah Allah tabaaraka ve taala deyin, qoy onlar buna sevinsinlər. Kul bi fadlillahi ve bi rahmetihi, fa bizalik falyafrahu. Qoy onlar buna sevinsinlər. Bunlar Allahın lütfü və rəhməti sayəsindədir. Bunlar, yəni Allahın sənə verdikləri, sənin üzərində olanlar, onların yığdıqlarından daha xeyirlidir. Allah bu haqqdır. Ona görə bütün qardaşlarıma ilk növbədə özümü soram hamısına nəhsət edirəm ki Allah təbāraka və təala-nın üzərində olan sənin üzərində olan nemətin daima xatırla daima yad et və Allaha sığın rəbbənə la tuzih qulubana ba'de id haytina və hablana min ladunka rahma innaka antal wahhab daim duanı ilə daim dua ilə ki rəbbim ey rəbbimiz bizi doğru yola yönəltdikdən sonra azmaqdan qoru Allah sağğın. Azmaqdan Allah hafsınır. Allah e, sağğın. Və bu qıssa nəsihətim idi və Allah subhanahu və təala də istirəm. Əşidənlər üçün faydalı etsin. O sallallahu və sallama və barək alə abdih və rəsulih Muhammad.